Bəli, bütün günü prezident məmurlara tapşırır. Milli dövlətin bu ağır gündə buna hərəkət edirsiniz. Ha? 4 dənə ailə burdan çörək yeyir. Ən azından 1 ay yeyəcək. 3000 manat verdi qanun olur. Nə qışqırsan? Nə qışqırsan? Telefonumu çəkirəm, yaxşı eləyirəm. Bura gəl, ay kişi. Bura gəl, sən başla. Əlvitə çək. Başa saldı sən kimsə? Bura gəl, nə gəl bura. Telefon yığışdır. Əlvitə telefonu yığışdırsan ha. Ha sən düş aşağı, düş görürəm, sən sorursan. Ay çit eləmə məni. Telefon yığışdır dedim sən. Tələmə başa düşmüsən sən? Dedim bir tələmə. Telefon yığışdır sən. Başa düşmüsən ha? Telefon yığışdır dedim sən. Başa düşmüsən ha? Ay yaxamı bura. Yaxamı bura. Telefonu yığışdır dedim sən. Qardaş mən 3 ay təxminən 3 ay bundan qaba getdim orada tikməyə, tikinti aparmağa başladım. Bu evin təməlini tökdüm. Sonra bu Fərid, hansı ki o Fərid icra hakimiyyətinin nümayəndəsi gəldi. Gəldi, məndən işi saxlamağımı tələb elədi. Mən soruşanda ki, niyə saxlayırsan işi? Dedi, sənədlərimi göstər. Mən sənədimi göstərdim, məndə kənd sovetinin sənədi var. Fərdi yaşayış üçün, ev tikmək üçün sənəddə belə yazılıb, sənəddir. Göstərdim ona, mənə dedi ki, yox, bu sənəd köhnə sənəddir. Bəs təzə sənəd göstər. Deyirəm ki, köhnə təzə fərqi nədir? Sənəd bu sənəddir də. Hə, dedi, yox, bu köhnə sənəddir, bəs gələrsən söhbət eləyərik. Hə, nəsə, getdim yanına icra hakimiyyətində, sabunçu icra hakimiyyətində onun yanına getdim. Dedi mənə ki, bəs bu sənəd köhnə sənəddir. Dedim, yaxşı, onda mənə təzə sənəd ver. Dedi, yox, təzə sənəd vermirik. Dedim, axı, onda nə istəyirsən də? Yəni, mən neyiniyim, necə tikim? Dedi, 3000 manat ver, ondan sonra tik. Mən də dedim, qardaş, mənim 3000 manatım yoxdur, cəmi əlimdə olan 5000 manat puldur, onandakı hörgüsünü ölüb üstünü bağlayacam, so, yəni nə vaxt remont eləyərəm, içinə girərəm, girərəm. Yəni, mən buna belə etdim, neçə dəfə dedi, yox, xeyri yoxdur da, nə qədər, buna bir dəfə qayıtdım, dedim ki, qardaş, gəl sənə 500 manat verim, tikim. Dedi, yox, nə inirsən elə, mümkün deyil. 3000 manatdan 1 manat aşağı yeri yoxdur. Dəfələrlə yana getdim. Dəfələrlə sabunçu icra hakimiyyətinin qəbuluna düşmək üçün yaşlı anamla getdim, buraxmadılar, qəbula buraxmadılar, başçının qəbuluna buraxmadılar. Dedilər ki, torpaq ev tikintisi üçün başçı qəbul eləmir. 3 ay dəfələrlə ardıcıl olaraq mən getdim bunların yanına, getdim. Yəni, xeyri olmadı. Ondan sonra bu prezidentin məmurlara qarşı göstərişindən, nə bilim, bu axırıncı verdiyi sərəncamlardan sonra mən getdim orada başladım tikməyə. Başladım tikməyə, arada o Şamil də gəlmişdi, qəsəbə nümayəndəliyindən gələn. O da gəldi, o da dedi ki, dedim bəs 3000 manat, dedim bəs yoxumdur da 3000 manatım. Yəni, heç olmasa, yaxşı, bu 3000 manatı dedim, verirəm. Heç olmasa, mənə bir sənəd verin. Dedi, yox, sənəd zad vermirik, sadəcə olaraq gözümüzü yumruq getdik. Yəni, dedim bəs mən indi sənin pulum yoxdur da 3000-i verdim sənə. Sabah səni işdən çıxartdılar, mənim o 3000-im batacaq, heç olmasa mənə bir kağız ver. Dedi, heç nə vermirik də, heç nə. Ha, dedim bəs mənim pulum yoxdur, nə olacaq? Dedi, pulun yoxdur, get torpağımı sat. Yəni, mümkün deyil. 3000 manatdan, hələ arada 5000 manat da deyirdi Fərid. Dedi, 3000 manatdan 1 manat aşağı xeyri yoxdur. Prezidentin o sərəncamlarından sonra, dedim, indi yəqin ki, ilişməzlər, yəni, qoyarlar tikməyə. Getdim, başladım tikməyə. Başladım, tikdim, üzə tikib qutarmışdım, videoda gördüyünüz kimi də, üzə əməlli başladı, yəni, hörgü işi qutarmışdı. O damını örtməyə başlayırdım ki, mən orada yox olmamışam. Gəlib sökdülər. Mən gəldim, onlara dedim ki, bəs xahiş minnət elədim. Dedim, bəs sökməyin də. Dedilər, yox, sənədsiz, sənədin yoxdur, bizə pul verməmsən, ona görə də sökürük. Bax, beləncə mənim evimi sökdülər. Yəni, o pulu da, özüm də fəhlə işləyirəm, 30 yaşım var. Yəni, o zülümlə qazandığım tikdim, gəldilər 15 dəqiqəyə, 1 saada usurtdular, çıxdılar, getdilər. İcraat, bunlar düşmək olur bunların qəbuluna? Prezidentin qəbuluna düşmək olur, bunların qəbuluna düşmək olmur. Bir dəqiqə dur, mən düşünürəm, sən başa bir də vururum. Bayaq
qaldım birinin başına da daşı nə istəsə birinin Dayandırmayacaqsan? Dayandırmayacaqsan? Eşitməmsən prezidentin qərarını. Eşitməmsən? Sən dedim, eşitməmsən prezidentin qərarını. Traktor desinlər müəllim. Düz deyil. Traktor gətirəldiniz də. Düz müəllim düz deyil. Yoldan keçən həm deyil. Yaxşı. Mən yoldan keçənəm. Məni tanımırsan sən. Mən müəllim bunu o vaxtı yığışdırmayacaq. Mən bunu niyə yığışdırıram ki? Cənab, mən Azərbaycan Respublikasının vətəndaşı. Siz kimsiniz? Bura mənim torpağımda özümə etdikirəm. Qoçlarda sökürəm. Sənədimi göstərmişəm o kişiyə. Deyib ki, köhnə sənəddir. Safxozun. Siz bir dəfə gəlib uçurdunuzsunuz. Sənədi ver sənədi. Sənədi ver görmə sənədi. Sənədi kadastırı, tikintiyə sənədini ver. Bir dənə üzr istəyirəm. Hə, nə olar, lap yaxşı. Düz deyirsə, belə danışanda çox gözəl danışırsınız. Amma ki, bir dənə milyon dənə ev var da, birini kadastrını, birini şeyini göstərin, mən də gətirim göstərin. Əvvəl nə olur? Söhbət edirəm, qanunlara mən. Onsuz da video göndərilib başqa yerə. Göndərilib. Hə, yəni, tək bu deyil, tək bu deyil. Yəni, göndərilib. Göndərilib. Yəni, ola bilməz ki, cənab prezident sizin bu cürünə qoçuluğunuza göz yumsun. Azərbaycan dövləti, Azərbaycan Respublikasının prezidenti ola bilməz. Akşi, mən sənə dedim ki, 500 manat pul verin. Yox, dedin. Dedin, deməmişəm. Sən birinci zəfər görürsən məni. Halal olsun. O cür nə olmaz. Sən o cür nə olmasaydın, bu işdə işləməzdin, düz deyirsən. Mən birinci zəfər görürsən, nə olar? Cənab prezident ki, necə ki, nəqliyyatın qoçularını 30-durdu yerinə, sizi də 30-duracaq. Bax, sənə də 30-duracaq. Sənə şikayət görəm. Sənə şikayət görəm. Gəl, bura gəl. Sözüm var. Gəl, bura. Gəl, bura. Hara aşağı düşüm? Gəl, bura da, sənə başı sağa. Nə qışqırsan? Gəl, bura deyil, nə qışqırsan? Bura gəl, sözü gəl. Başa saldın sən kimsə nə başa saldın? Bura gəl, nə kəl Telefon yığışdırdın sən. Telefonu yığışdırdın sən ha. Ha sən? Düş aşağı düş görürüm sən salmışsan deyəsən. Ha çiğit eləmə mənim. Telefonu yığışdırdın sən. Telefonu yığışdırdın sən. Başa düşmüsən sən. Dedim ki telefonu. Telefonu yığışdırdın sən. Başa düşmüsən ha. Telefonu yığışdırdın sən. Başa düşmüsən ha. Ha yaxamı bura. Yaxamı bura. Telefonu yığışdırdın sən. Get işinə məşğul ol. Gəl bura. Gəl bura. Gəl bura deyəsən. Aç, aç, 50 çək sən. Deyirəm nə səs. Deyirəm nə səs.